Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda istehlak edilmiş təbii qazın 59,6% istehsal ihtiyaclarına sərf edilib. 40,4% isə əhaliyə satılıb. Bunu Dövlət Statistika Komitəsi açıqlayıb. Bildirilib ki, bu ilin yanvar-iyun aylarında 11 milyard 800 milyon kub metr veya ötən ilin müvafiq dövrü ilə müqayisədə 4% çox təbii qaz ixrac edilib. Əhali tərəfindən 2 milyard 527,7 milyon kub metr veya əvvəlki ilin müvafiq dövrü ilə müqayisədə 5,1% çox təbii qaz istehlak edilib. Onun 38,6% Bakı şəhərinin, 2,8% Naxçıvan Muxtar Respublikasının, 11,3% Abşeron Xızı, 6,1% Gəncə Daşgəzən, 5,9% Lənkəran Astara, 5,8% Qazaq Tovuz, 5,7% Mərkəzi Aran, 5% Quba Xaçmaz, 4,9% Şəki Zakatala, 4,5% Qarabağ, 3,6% Mil Muğan, 3,4% Şirvan Səlyan, 2,4% isə Dağlıq Şirvan iqtisadi rayonlarının payına düşüb. Statistika Azərbaycanda kifayət qədər təbii qaz ehtiyatı olduğunu göstərir. Belə bir vəziyyətdə qazın əhaliyə limitlə verilməsi də narazılığa səbəb olur. Cumhuriyyətə açıqlama verən iqtisadçı ekspert Akif Nəsirli bildirib ki, dünyada təbii sərvəti olan ölkələrdə həmin sərvət daxildə əhaliyə maya dəyərinə verilir. Bir çox ölkələrdə təbii qazın vətəndaşlara maya dəyərinə verildiyini görürük. Həmçinin təbii qazı olan ölkələr daxildə satdığı qiymətlə dünya bazarındakı qiyməti müqayisə etmir. Amma Azərbaycanda qazın qiymətini qaldıranda bunu dünya bazarındakı bahalaşma ilə əlaqələndirirlər. Əslində dünyada təbii qaz baha olanda biz daha çox qazanc əldə edirik. Yəni dünyada təbii qaz bahalaşanda bizdə ucuzlaşmalıdır. Lakin biz bunun əksini müşahidə edirik. Dünyada bahalaşma olanda ölkəmizdə də qiymət qalxır. Nəzərə almaq lazımdır ki, Azərbaycanda istehsal olunan təbii qazın 1/3 ölkə daxilində istifadə olunur. 2/3 isə xaricə ixrac edilir. Həmçinin ölkəmizdə istehsal edilən təbii qazın yarıya qədər də əsrin müqaviləsinə uyğun olaraq BP şirkəti tərəfindən hədiyyə edilir. Bu səmt qazı adlanır. Yəni bu qaz müqaviləyə əsasən pulsuz olaraq bizə verilir. Ölkəmizdə həmin qazdan məişətdə istifadə olunur.